Ukrayna Silahlı Qüvvələrinin 3-cü ayrı tank briqadasının artilleriyaçıları ilə 40-cı ayrı artilleriya briqadasının düşmənin Xarkov vilayətinin Novaya Qusarovka və Petropavlovka qəsəbələri işğal altında olarkən orada yerləşən mövqelərinə endirdiyi zərbələrin görüntüləri yayılıb. Nəticədə işğalçıların hər iki qəsəbədə yerləşən sursat anbarları, minomet və mərmiləri, özü yeriyən artilleriya qurğusu, 3 zirehli döyüş maşını, tankı, sursatla dolu kamaz maşını, digər hərbi texnikası və canlı qüvvəsi məhv edilib.